Rusiyanın paytaxtı Moskvanın ən böyük ərzaq bazarı olan Food City-dən qovulan ermənilərin kənd təsərrüfatı malları əllərində qalıb. Son olaraq Ermənistanı Moskvadakı diaspora rəhbərinə ümid bağlayan, lakin nümayəndə bazardan azərbaycanlılar tərəfindən qovulduqdan sonra bütün çarələri tükənən ermənilər kənd təsərrüfatı mallarını küçədə satışa çıxarmalı olub. Hazırda Moskvadakı ermənilər İpək yolu və Buxta bazarının ətrafında ticarət etməyə çalışırlar.